İranda həbs edilən Fərid Səfərliyə hökm oxunub. Bu barədə Muğan TV-yə onun anası Dilarə Əskərova deyib. O bildirib ki, oğlu 2 il müddətinə azadlıqdan məhrum edilib. Dilarə Əskərovanın sözlərinə görə Fərid Səfərlinin vəkili həmin hökmdən sonra apellyasiyaya şikayət verəcək. Qeyd edək ki, Almaniyada yaşayan Azərbaycan vətəndaşı 1997-ci il təvəllüdlü Fərid Səfərli bu ilin fevralında İrana səfər edib. O, martın 5-də Almaniyaya qayıtmalı olsa da sonradan onunla əlaqə etdib. Daha sonra Fərid Səfərlinin İran rejimi tərəfindən saxta ittihamlarla saxlanıldığı barədə məlumat yayılıb. İyulun 19-da keçirilmiş məhkəmə iclası zamanı ona qarşı irəli sürülmüş casusluq ittihamı, casusluq etmək niyyəti ittihamı ilə əvəz olunub. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.